İlham Əliyevin dostu, mənim Göygöldə torpaq problemi vardı. Onu həll etmək üçün məndən küllü miqdarda vəsait almışdır. Tək mən yox, bir neçə şəxsi aldatmışdır. Burada bir çox adamların şəkilləri var. Bunların hər biri Anar Ələkbərovla mən görüşmüşəm, ona sözümü demək istəmişəm. Anar Ələkbərov məni görəndə qaçıbdı. Anar Ələkbərov da bilsin ki, İlham Əliyevin vəzirlərindən biridir və onu vəzifəyə təyin ediblər ki, xalqa xidmət etsin. Ancaq Anar Ələkbərov məni görür qaçır. Mən dilənmək üçün yox, mən Azərbaycan Respublikasının vətəndaşı olaraq problemlərimin həlli üçün məmurlara sözümü deyirəm, fikrimi bildirirəm. Mən ötən ilin mart ayının 29-undan Musa Kərimin əlində oyuncaq olmuşam. Bu inzibati bir adam mənə heç bir kömək göstərilmir. Baxın, İlham Əliyevin şəkilini çırdılar. Bunlar İlham Əliyevin xidmətçisi olsalardı, İlham Əliyevin şəkilini çırdılar. Bu da bunlar. Görürüz, zəhmət olmasa. Narahat olma, gəl bura. Görürsünüz, bak bura belədir. Hər dəfə gəlirsən, polislə qarşılaşırsan, qərbəyliklə qarşılaşırsan, anarxiya ilə qarşılaşırsan, administrasiya xaosdur, əzəmətli binada hamısı cinayətkar əyləşir. Hem 25 ildir torpaq problemi var, niyə həll olunmur? Ha? İlham Əliyev, ya təslim verdi fərmanımıza. Sakitcə danış, bir başa çıxacaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.